Gəlmişəm gözəl ağlamımıza, buna baxın. Veranadır. Xarabaxana salıbdılar. Allah bunların bəlasını versin. Versin Allah bunların bəlasını. Deyə, o da Paşinyanın özüdür. Oralarda gəzir. Hamamın yeri, Ağlamdakı hamamın yeri, qardaşlar, deyə. Buna baxın. Deyə, onların bulan səngərləri, alçaqların. Bura yağda yaşayan mühəssis sexi. Erişən girin. Hay sən ağlam, hay. Hay ağlam. Alçaqların corabları açılı qalır. Üzlənir axıları. Deyib Paşinyanın arvadı qalıb burada. Bunların son yerləri. Qeyrətsizlər görünə günə qoyub yağlamı. Köhnə hamamımız. Deyə, qardaşlar. Deyə, qıraqlarının yeri. Oğraşlarım buradan qoyub atırmışlar biz tərəfə. Bu da dədələrinin evi.